edir. Ayədə bu cür buyurur Allah Taala. Həzrəti Musa və Harun əleyhissalam Fironun yanına gedəndə Musa əleyhissalam dua elədi, dedi: Rəbbi şrəhli sədri və yəssirli əmri və hlul uqdətən min lisani yəfqəhu qavli uşdud bihi əzri və Haruna əxi. Həzrəti Musa Fironun yanına gedəcək. Firona Allah Taala barəsində danışmağa. Dedi, ilahi, köksümü genişləndir. Rəbbi şrəhli sədri, köksümü genişləndir. Bu işi mənim üçün asanlaşdır, inan. Firon zalım bir insandır, zülümkar bir insandır. Çetin görürsünür adama, Firona söz demək. Və yəssirlə əmri, bu işi mənim üçün asanlaşdır, inan. Vəhlul uqdətən min lisani, dilimdən düyünü aç, qoy söz deməkdə mən çətinlik çəkməyim. Fəsahət və bəlağətlə, gözəl nitqlə mən Firona xitab edim. Harun qardaşımla arxamı möhkəmləndirginə. Və Harunla nə üçün möhkəmləndirginə? Qardaşı da ona görə eləyir, bu işi deyir, seçir. Bu vəzifəni istəyir onun üçün, yox. Deyir, Harun cəmaat içərisində çox təsbih deyəndir, çox zikr eləyəndir. Harun cəmaat içərisində çox zikr eləyəndir. Ona görə istəyirəm Harun da gəlsin məndən. Və ən nəhayət, Firona Allah Taala barəsində danışandan sonra Firon qəbul